Bir adam deyə bilməz ki, mən orada gedib qızıl mədənində işləyirəm. Bura nə Hindistan, nə də Suriya deyil. Faydalı qazın yataqlarla zəngin olan Daşkəsən rayonu Xoşbulaq kəndidir. Kəndin problemlərini saymaqla bitirmək olmaz. Bərbad yol və işsizlik illərdir bu sakinlərlə birgə yaşayır. İş yerləri varmı? Məsələn, gəncələrdə heç bir iş yeri yoxdur. Heç bir iş yeri yoxdur. Heç bir məşğuliyyət yoxdur. Axı Daşkəsənə xeyli sayda qızıl mədənləri var. Belə deyək də, mərmər karxanaları var. Məsələn, sən nədən danışırsan? Kora kim yaxın qoyurlar ki? Bir adam deyə bilməz ki, mən orada gedib qızıl mədənində işləyirəm. Belə söhbət yoxdur. Bəs nə ilə qazanırsınız? Bax, gündəlik gəliriniz hardandır? Nədir? Mən heç nə, pensiya alıram. Pensiya ilə. Pensiya ilə. Hamı pensiya ilə dolanır belə. Əziyyət çox pisdir. Konsantariya baş alıb gedir. Hara getsən zibillikdir. Hara getsən çaylara baxsan zibil. Oxşun küçələr nəsə xoş gəlmir. Toz, torpaq. Hələ gətdilər dönlərin bura, yalanını xır töktülər, çıxdılar, getdilər. Heç küçələrə çıxmaq mümkün deyil tozun, torpağın əlindən. Belə şey olar. Televizorda mən neçə dəfə eşitmişəm ki, deyir, dünyada ən gözəl havası təmiz olan yer bir Xoşbulaqdır, bir də Fransada Lyon şəhəridir. Hanı buranın havası? Tozdan, torpaqdan tərpənmək mümkün deyil. Zibilin əlindən tərpənmək mümkün deyil. Sakinlərin dediyinə görə burada ölkə başçısının da iqamətgahı yerləşir. Hətta prezident belə bu yoldan istifadə edə bilmədiyinə görə öz iqamətgahına vertolyotla gedib gəlir.